modellendirsin, inteqrasiya eləsin və sinifə uyğunlaşdırıb həyata keçirsin. Elə məktəblər var ki, sonra texnologiya yoxdur. Texnoloji avadanlıqlarla təmin olunmuyubdur. Neyini? Onda biz, məsəl üçün deyirəm, oyunlaşdırmada texnologiyaların vasitəsilə, proqramlarla orada oyun qurmalıyıq. Düzdür? Onu qura bilmirik ki, gələk özümüz nəsə bir avadanlıq gətirək, eləyək və s. Bu da hansısa müəllimin vardı, hansısa yoxudur. Bəs dərsi şagirdlər üçün necə maraqlı edək və yaxud da ki, dərsi necə keçək ki, onlar da öyrənsin? Adi formada da dərsimizi qura bilərik, yəni, normal şəkildə. Yəni, bu lövhə burada olsa da biz bu dərsi öyrənəcəyik, öyrənə bilərik. Olmasa, adi lövhə də olsa yenə öyrənmə mümkündür. Düzdür? Ona görə də birbaşa təlim modelini irəli sürən alimlər sosial cəhətdən əlverişli uşaqları düşünüb və onlar üçün bunu irəli sürüblər. Aydındır? Burada əsas məsələ nədir? Əsas məsələ, niyə ənənəvi təhsili bizə oxşadırıq ənənəvi təhsilə? Çünki ön planda olan daha çox müəllimin fəaliyyətidir burada. Birbaşa təlimdə müəllim sual cavab eləyir, müəllim tapşırıqlar verir, izah eləyir, şagirdlərə kömək edir və s. Heç bir müasir metodlardan burada istifadə edilmir. Məsələn, nə motivasiya yoxdur, nə refleksiya yoxdur, nə müasir iş üsulları, video, klaster və s. Bunlar heç biri yoxdur. Adi formada dərs keçmək var sadəcə burada. 3 dənə əsas burada fəlsəfi prinsiplər var. Deyirlər ki, bütün şagirdlər öyrədilə bilər. Yəni, bütün şagirdlər öyrədilə bilər. Fərq yoxdur, zəif, güclü və s. fərqi qoymurlar. Bütün şagirdlər akademik və özgüvən baxımından inkişaf edə bilər. Yəni, hər bir şagird özgüvən və akademik baxımından inkişaf edə bilər və təlim elə təşkil olunmalıdır ki, deyir, şagirdlərin materialı yanlış anlama şansı azaldılsın. Yəni, bir sözlə, birbaşa təlim modelinə görə şagirdlər dərsi elə dərsdəcə yeniyirlər, mənimsiyirlər, 90% öyrənmiş olurlar. Birbaşa təlim modeli daha çox bunu ön plana çəkir.